risk eləmək qətiyyən olmaz. O ki, qaldı psixolog yanına gedirlər, kömək olunur. Bugün Azərbaycanın çox böyük problemidir ki, hətta efirlərdən məşhur psixolog kimi tanınılan insanların böyük əksəriyyəti heç psixolog filan deyirlər. Onlar saxtakarlardılar. Bir ay, üç ay haradasa kurs keçirlər. Hansısa yalancı, məsələn, hansısa bir zirzəmilərdə özlərinin çap elədiyi sertifikatlarla və yaxud da saxta diplomlarla fəaliyyət göstərən dələduzlardır. İnsanları aldadırlar. Mən tam əminliklə deyirəm ki, özünü psixolog kimi təqdim edənlərin bir 70%-i, 80%-i dələduzdur. Bəli. Hətta psixoterapevt kimi təqdim edənlərin isə 99%-i fırıldaqçıdır. Yəni, çünki məsələn, bir insan psixoterapevt adlanmağı üçün onun diplomuna yazılmalıdır ki, bu insana psixoterapevt ixtisası verildi və bu diplomu da hansısa Şaraşkin kontorasında deyil, yəni nüfuzlu bir ali təhsil müəssisəsi verməlidir ona həmin o diplomu. Əgər bu yoxdursa, demək o adam dələduzdur və bugünkü gün insanlar çox heyif ki, belə dələduzlar elə hesab eləyirlər ki, kiminsə, üzr istəyirəm, heç kimin xətrinə dəyməsin, yəni mən maklerlərin və yaxud da tamadaların xətrinə dəymək istəmirəm, amma onların da qəşəy danışıq qabiliyyəti var. Əgər kimsə tamada kimi gözəl danışır, maklər kimi insanları inandıra bilirsə, bu o demək deyil ki, o psixoloqdur. Yəni, o insan çox uzun bir ali təhsil yolu keçməlidir. İndi də bir növ dələduzlar yaranıb, coach adlandırırlar. Yəni, öyrədən də, kimlərsə ağılsızdır, bunlar onlara ağıl öyrədəcəkdilər. Yəni, bunlar kimdilər? Bunlar o ali təhsili almadan, dolayı yolundan qısa müddətə bir fəaliyyətə girişmək istəyən işbazlardır. Bundan artıq biri deyirlər. Və təbii ki, asılıqların müalicəsi çox gəliz bir məsələdir və ümumiyyətlə bununla psixoloq deyil, klinik tibbi psixoloq ancaq məşğul ola bilər. Yəni, çünki onun, belə deyim də, təhsil bazası yəni, tamam başqa məndir. Bir şey tələb. Yox, təkcə söhbət məndən gitmir. Yəni, bu təhsili olan bəli. İnsanlar elmi onunla məşğul ola bilər. Pasiyentlərin arasında qumar asılısı olan olubmu? Bəli, bəli, olub, var, çoxdur bu var. Nəticə necə olub? Yəni, demək deyim sizə. Təbii ki, təbii ki, nəticə yaxşı olanlar da var, amma bir şeyi yaddan çıxartmamalı ki, baxın, insanlar özlərini aldatmasınlar. Bu məsələnin həlli kompleks şəkildə baş verməlidir. Yəni, ailə, yaxın çevrə, dost, tanış, hamı əgər bu prosesdə aktiv iştirak eləyərsə, biz ona ailə sistem terapiyası deyirik. Yəni, asılı olan insanı, bax, bir ən böyük sir nədən ibarətdir? Asıllığa düçar olan insan həmin asıllığa düçar olanda xəstələnməyib, onda psixikasında dəyişiklik baş verməyib. O, əvvəldən müəyyən bir xarakterioloji tipə malikdir ki, hansısa bir çətinliklər üz-üzə gələndə o, məsələn, tutaq ki, nevroza, depresiyaya deyil də, tutaq ki, asıllıq yolunu seçəcəkdir. Yəni, bunun kökləri çox qədimə, dərin, yəni bir insanın keçmişinə gedir, çıxır. Və eləcə də bu həmçinin sosial bir problemdir. Əgər ailə, əgər yaxın çevrə burada tam motivasiyalı iştirak eləyirsə, çox gözəl nəticələr biz əldə eləyə bilirik. Mən razıyam ki, doğru, düzgün mütəxəssis seçmək bugün Azərbaycanda böyük bir bəla baş ağrısına çevrilibdir. Ona görə də doğrudan da, təbii ki, elə bir dələduzun qurbanı olandan sonra nəinki insan sağalmayacaq, hələ əvvəlkindən də betər problemlərə düşəcəkdir. Çox sağ olun, Elmi müəllim. Çox gözəl aydınlıq verdiniz.